Daxil olmuş əməliyyat məlumatlarına əsasən, dövlətə xəyanət cinayət əməlləri keçən ilin sonlarında ifşa edilərək həbs edilmiş Məmmədov Tural Məmmədoğluna casusluq məqsədi ilə xarici xüsusi xidmət orqanlarının təqdim etdiyi xüsusi qurğunu tapıb götürmək üçün Azərbaycan Respublikası vətəndaşları Zeynalov Faiq Fikrətoğlu, Məmmədzadə Etibar Elçinoğlu və Hüseynzadə Hüseyn Çingizoğlu Tural Məmmədovun Yevlax rayonunda yaşadığı evə gələrək orada gizli şəkildə axtarış həyata keçirmişlər. Tapşırığı Əlimüsən Axundzadədən aldım və o mənə dedi ki, onların aid olan bir şəxs polis tərəfindən tutulub, həbs edilib və onun evində onlara məxsus bir kompüter var və o kompüteri oradan təcili getirmək lazım. Mən də Etibar və Hüseynlə həmin yerə yollandıq. Getdik Yevlax rayonuna gecə idi, gecə saat 1-2 keçmişdi saat 1-2-ni. O evin də yerini Faiqə bildirmişlər, şəkil imzalı atmışlar ona, o bilirdi yerini. Getdik, çatdıq Yevlax rayonuna, gəldik evin hasarını, baxdıq sağa sola, hasarı açdıq, düşdük həyətə, baxdıq evin ətrafına, yəni evə daxil olmağa bir yer var, yoxdur, qaf pəncərə zalı yoxladıq. Birinci evə nəfəslikdən girmək istədik, amma ki, çox hündür idi, yəni oradan girənmədik. İmkan olmadı, elə bir görürük, bir qara qapıdır, dəmir qapı, padval idi. Qara aldıq ki, padvala baxaq, padvaldan necə daxil olmaq olar. Padvalın qapısında qıfıl var idi. O qıfılı da mən bir dəmir parçası tapdım yerdən. Ona mən qırdım qıfılı. Və zirzəmiyə daxil oldum. Şurka arayızına sivirlonla kesmişəm və ancaq mən daxil olmuşam. Evə daxil olanda artıq evin içi qarışıq idi. Yəni, orada axtarış olmuşdu. Mən bilirdim ki, kompüter çardaqda olmalıdır və tez çıxdım çardağa, çardağı axtardım, gördüm ki, kompüter yoxdur orada və təcil olaraq oradan çıxdım və Əlimüsədə xəbərlədim ki, kompüter yoxdur orada. Tural Məmmədova verilmiş mühüm əhəmiyyət kəsb edən kompüter avadanlığı və xüsusi qurğuları axtarmaq üçün evə gəlmiş şəxslərin Hüseyn Hüseynzadə, Etibar Məmmədzadə və Faiq Zeynalov olması ən müasir kriminalistik imkanlardan istifadə edilərək sübuta yetirilmişdir. Adı nədir? Adı? Bir yoxda. Hə? Rəqa. Qandalla. Qandalla. Əməliyyat məlumatlarına əsasən, Faiq Zeynalovun Azərbaycan Respublikası Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinə yaxınlaşıb, orada olan hərbi texnika və qurğuların fotosəkiliklərini aparması müəyyən edildi. Sonra Əlimüsəl Axundzadə mənə location yolladı, məkan. Mən orada çəkilişlər aparmalıydım. Və mən gəldim burada öncədən, baxdım ki, həqiqətən də hərbi hissə var burada və sonra yüksək texniki çəkiliş aparatı əldə elədim və orada maşınla hərəkət eləyə hərbi hissənin şəklini çəkdim və onu sonra tezdən teleqramla Əlimüsələ yolladım. Məlum oldu ki, Faiq Zeynalov, Hüseyn Hüseynzadə və Etibar Məmmədzadə xarici xüsusi xidmət orqanları ilə əlaqədə olan Rufullah Axundzadə və Əlimüsəl Axundzadənin verdiyi tapşırıq əsasında Azərbaycan Respublikasının dövlət xadiminin və ictimai xadiminin iş yeri, iş saatları, xidməti avtomobilinin dövlət qeydiyyat nişanı və digər məlumatlarının əldə edilməsi istiqamətində həmin şəxslərin güdülməsini həyata keçirmişlər. Yenə Əlimüsəllə teleqramda danışarkən növbəti bir tapşırıq aldım və bu da tanınmış bir şəxs idi. Həmin şəxsin iş yerini müəyyən edəndən sonra mənim tapşırığımla Etibar və Hüseyn həmin iş yerini gündəli olaraq güdürdülər. Bir gün oturmuşduq, Faiq dedi ki, bir nəfər var, onu güdmək lazımdır. İş yerində maşın nömrəsini öcəmək lazımdır. Mən, Hüseyn və Etibar burada bir yer təyin etdik. Oranı gizli, yəni görünməz bir yer olaraq seçdik. Və oradan müşahidə fərdir. Əlimüsəl Axundzadə istəmişdi ki, həmin şəxsə bıçaqla və ya odlu sıraqla xəsarət yetirilsin. Biz bu tapışığı Faiqlə və Etibarla bir yerdə yerinə yetirdik.
Biz de kömək eləmişik ona. Mesela bu orada birbirimizi əvəzləyərək yani yerimizi dəyişmişik. Fərqli-fərqli yerlərdə dayanmışıq. Ona bıçaqla və ya silahla bir gözdağ olaraq vermək niyyətindəydi. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274-cü, yəni dövlətə xəyanət və 28-277-ci, yəni dövlət və ictimai xadimin həyatına sui-qəsd etməyə hazırlıq hərəkətlərinə görə cinayət işi başlanıldı. Növbəti bir tapşırıq Əli Müsal Axundzadənə teleqramda danışdıq. Yəni özü tanınmış bir adam olan bir adama izləyəcəkdim. Vallahi yəni tanınmış bir adam olduğu üçün ətrafdan heç kimdən soruşmadım. Yəni özüm gəlib yerində müşahidə aparmaq üçün gəldim bura. Maşınla istiqamətdən gəldim birinci bu tərəfə işlədim. Sonra təkrar qayıdıb həmin yeri müşahidə elədim. Sonra Hüseyin bəy etibarla onun iş saatını, gəlib getmə vaxtını, maşını, bu şeyləri vaxtını dəqiqləşdirdik, müəyyənləşdirdik və məlumatları mənə verdilər. Və mən də onları Əli Müsələ yolladım və burada məqsəd o idi ki, yəni bir gözdağı vermək, kimi yəni bir zərbə indirmək. Yəni sırf öldü ya qaldı, o bir o qədər önəmli deyil. İstintaq zamanı müəyyən edildi ki, Faiq Zeynalov, Hüseyin Hüseyinzadə və Etibar Məmmədzadə Rufullah Xunzadənin tapşırığı əsasında Telegram ani mesajlaşma sistemində Keysan ləqəbi ilə sistemdə qeydiyyatdan keçmiş şəxs tərəfindən yaradılmış, radikal xəbər səhifələrində aktiv fəaliyyətlərinə görə seçilmiş və gizli qruplara daxil edilməklə məxfi əməkdaşlığa cəlb edilmişlər. İstintaqdan daxil olan məlumata əsasən Keysan adlı istifadəçinin müəyyənləşdirilməsi tələb olundu. Bu tip tapşırıqlar daxil olduqda kompleks kibertexnik tədbirlər vasitəsilə nəticələr əldə olunur. Keysan istifadəçi adlı şəxsin qapalı və açıq internet resurslarında, eləcə də texniki avadanlıqların vasitəsilə müəyyənləşdirilməsi həyata keçirildi. Əldə olunmuş materiallar təhlil olundu və nəticədə məlum oldu ki, Keysan istifadəçi adlı şəxs Şıxəliyev İlham Kamaloğludur. İstintaq tədbirləri ilə Şıxəliyev İlham Kamaloğlu ifşə edilərək saxlanıldı. O, Rufullah Axundzadənin tapşırığı əsasında Telegram ani mesajlaşma sistemində olan radikal xəbər səhifələrində aktiv fəaliyyət göstərən şəxsləri müəyyən etmiş, həmin şəxslərin şəxsi məlumatlarını toplamış və xarici xüsusi xidmət orqanları tərəfindən məxfi əməkdaşlığa cəlb edilmələri üçün həmin məlumatları Rufullah Axundzadəyə ötürmüşdür. Telegram vasitəsilə tanış olduğum xarici ölkələrin kəşfiyyat orqanlarına işləyən Rufullah Axundzadənin göstərişi ilə Zuhur Xəbər, Qisas 313 və İslamçat 313 xəbər səhifələrini açdım. Azərbaycan Respublikası vətəndaşları Axundzadə Rufullah Höccətoğlu və Axundzadə Əli Mürsəl Rufulloğlu xarici xüsusi xidmət orqanlarının tapşırıqlarının icrasını təşkil edən şəxslərdir. O səhifələrdən seçdiyim aktiv şəxslərin şəxsi məlumatlarını əldə edərək Rufullah Axundzadəyə göndərdim və daha sonra Rufullah Axundzadənin göstərişi ilə həmin şəxslər Qisas və Hüseyinçilər 313 gizli qruplarına əlavə etdim. Onlar Rufullah Axundzadənin göstərişi ilə müəyyən işlər gördülər. Salam aleykum və rəhmətullah. Qrupa yeni qoşulan qardaşlarımızı da salamlayıram və təhlükəsizlik qaydalarına riayət etməklərini tövsiyə edirəm. Çünki bizim düşmənlərimiz həqiqətən də çoxdur və böyük işlər görməyə çalışırlar. Müqavimətçiləri həbs eləmək, müqavimətçiləri ifşə edib onları tutmaq istəyirlər, çalışın, diqqətli olun. Davam edən istintaq zamanı gizlin şəbəkələr quran Azərbaycan Respublikası vətəndaşları Bağırov İlkin Teymuroğlu və Mədətov Vüqar Seyranoğlunun dövlətə xəyanət etmələri üzə çıxmışdır. Onlar xarici xüsusi xidmət orqanlarının Azərbaycan Respublikasında təhlükəsizlik maraqlarına zidd fərdi tapşırıqlarının icrası ilə yanaşı, Rufullah Axundzadənin göstərişi ilə sosial şəbəkələrdə xüsusi gizli qruplar yaradaraq həmin qruplara cəlb etdikləri Azərbaycan Respublikası vətəndaşlarının xarici xüsusi xidmət orqanları ilə əlaqələndirilməsi işini təşkil etmişlər. Telegramda tanış olduğum Keysan ləqəbli İlham adlı şəxs vasitəsilə Rufullah Axundzadə ilə tanış oldum. Qisas və Hüseyinçilər 313 qruplarına inzibatçı kimi əlavə edildim. Həmin qrup üzvləri ilə birlikdə and içərək sirri qoruyacağımızı və tapşırıqları icra edəcəyimizi bildirdik. Rufullah Axundzadənin tapşırığına əsasən başqa şəxsləri onun gizli fəaliyyətinə cəlb edilməsi üçün fəaliyyətə başladım. Rufullah Axundzadənin tapşırığına əsasən xüsusi tənatlı
ərazini Google Map proqramı vasitəsilə müəyyən edib, Telegram vasitəsilə ona göndərdim. Ruhullah Xunzadə ilə razılaşdırmaqla, Hizbullah ləqəbi ilə gizli fəaliyyət göstərən Vüqar Mədətov, Telegram ani mesajlaşma sistemində yaradılmış Zühur Xəbər xəbər səhifəsi və Hüseynçilər 313 adlı gizli qrupuna inzibatçı təyin edilmiş, həmin səhifə və qruplarda dini baxışlar adı altında və müxtəlif bəhanələrlə Azərbaycan dövlətinə qarşı ekstremist fəaliyyətin və düşmənçiliyin təbliğatını həyata keçirmişdir. Telegramda olan dini səhifələrdə etdiyim paylaşımlara və yazdığım şərhlərə görə Keysan ləqəbli İlham adlı şəxslə tanış oldum. İlham məndən şəxsi məlumatlarımı əldə etdi. Daha sonra Ruhullah Axunzadə ilə İlham vasitəsilə tanış oldum. Mən Zuhur Xəbər və Hüseynçilər qrupuna admin təyin edildim. Daha sonra Ruhullah Axunzadə ilə Telegram vasitəsilə şəxsi yazışmamda dini and içərək sirri qoruyacağımı və verilən tapşırıqları icra edəcəyimi bildirdim. Radikal xarakterli dini paylaşımlar hazırlayaraq Zuhur Xəbər və Hüseynçilər qrupunda paylaşmağa başladım. Məqsədimiz Azərbaycanda olan dini qruplara nəzarət edərək daha çox şəxsi məxfi əməkdaşlığa cəlb etmək idi. Ruhullah Axunzadənin tapdiriya çapşırığı ilə Bakıdan kənar bir neçə obyektlərin Google Map proqramı vasitəsilə yerlərini müəyyən edib, məkan və foto şəkillərini ona göndərmişəm. Belə cinayətkar əməllərə cəhdlər Azərbaycan Respublikası Dövlət Təhlükəsizlik Xidmətinin peşəkar əməkdaşları tərəfindən daim nəzarətdə saxlanılır. Faiq Zeynalov, Hüseyn Hüseynzadə və İtibar Məmmədzadə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 274-cü Dövlətə Xəyanət və 28-277-ci Dövlət Xadiminin və İctimai Xadimin Həyatına Suqəs etməyə hazırlıq maddələri ilə İlham Şıxəliyev, İlkin Bağırov, və Vüqar Mədətov isə Cinayət Məcəlləsinin 274-cü Dövlətə Xəyanət maddəsi ilə cinayət məsuliyyətinə cəlb edilmiş, məhkəmə tərəfindən həbs edilmişlər. Cinayət işi üzrə əməliyyat axtarış və istintaq tədbirləri davam edir.